Burada hamın yazısıdır, o Salahaddin Xədivdir. Deyir ki, bu rəqibsizlikdə Türkiyənin, İranın rəqibi yox idi. Türkiyə öz başına meydanda idi. Orada Türkiyənin işi tutdu. Türkiyənin hər şey var idi. Həm onun İslamı, həm onun ekonomiyası silahlənməkdədir və bu ünsürlərdən, yəni İslamdan və iqtisadlardan uygun alyajlar icad eləyib və bunları yaymaqla məşğuldur. Sünni Türkiyə, Şii Azərbaycanın böyük qardaşına çevrildi. Və çoxu da bu baxımdan ki, din Azərbaycanda Türkiyədən fərqli olaraq çox bir mühüm, bir nümrəli faktor sayılmıyor dövlətçilikdə. Türkiyə bunu çox tez başa düşdü, ancaq İran çox gec. Yəni bu iki Azərbaycan dövlətçiliyində din məsələsi, məzhəb məsələsi birinci nümrəli deyil. Deyir, bunu Türkiyə çox tez başa düşdü və biz gec başa düşdük. Buna görə Türkiyə Bakıdan özünün türki versiyasını İrana verdi və o türki versiyasının bu məzhəbi gəlizliyini azaltdı. Və bu Türkiyənin tərəfindən yaradılmış diskursda orada bir dənə millətdən və keçmişdən o Türkiyə ilə Azərbaycan arasında olan ziddiyyətlər ki var idi, onları da aradan apardı. Öyle bir siz bayağı işarələdiniz ki, bu qabaq Sovet rəsmi dövrü, siz işarələmədiniz. Qabaq Sovet rəsmi dövründəki Türkiyə qarşı bir mənfi obrazlar yaranı idi, de, onu da aradan apardı Türkiyə. Yəni bu Türkiyənin uğurunu görsədi, İranın o uğursuzluğunu. Növbəti səndə qoyun, Yona. Növbəti sənədə keçməmişdən öncə icazə versəz mən bir şey deyim. Həmin o İranın əvvəl buraxdığı və sonra da uzun müddət davam elədiyi səhv var ha. Bəli. Türkiyədə həmin o səhvi buraxmışdı əvvəlcədən. Mən şəxsən onun şahidi olmuşam ha, içində olmuşam o bəzi proseslərin. Məsələn, ilkin mərhələdə Türkiyədən Azərbaycana gələnlər sünnilik təbliğatını qızışdırmaqla məşğul idilər. Mən neçəsi ilə mübahisə eləmişdim onların. Gəl kişilər, siz gəlmişsiniz bizə kömək eləməyə, köməyinizi eləyin. Sən mənim ruhuma, qəlbimə girmək istəyirsən axı. Sən nəyinə lazımdır mənim içimdə kimə qulluq edirəm, kimə sitayiş edirəm. Allah bilər, mən bilərəm. Hətta bir iş adamı var idi, Əlirizə bəy. Mən nəyi müşahidə elədim? Daha çox sünnilərlə biznes qurmaq istəyirdi. Onları sanki elə bil ki, onda belə bir fikir vardı ki, sünnünü varlandırmaq lazımdır, şiə ilə olmaz. Hətta bir fark var idi, mənim bir şiə dostum var idi, sonra yaxına qardaş idik. Ona inam dedi ki, bu şiə də sünnüdür. Onun hesabında 700 min dollar pul kazandı. Axırda o biləndə ki, bu sünni deymiş, şiəymiş. Məndən incidi ki, mən dedim vəkil kimi ara bir müraciət edirdilər, kömək deyirdi. Mənə incidi ki, sən niyə mənə deməmişsən ki, bu sünni deyil. Dedim, mən sən xəstəsən, sən başın xarabdır. Sünnülüyün, şiəliyin bu pula nə dəxli var? Sən işi aparır, sənə qazanç verir, qazandırır sənə. Qutadı yetdi də. Ondan sonra, hətta mən sizə açıq deyim ki, Türkiyənin, yəqin siz de eşitmişsiniz, çox yüksək dövlət səviyyəsində belə bəzi adamlar o vaxt kobud səhvlər buraxmışdılar. Onlar sünnidirlər deyə, şiədirlər deyə müəyyən bizə soyuq münasibət var idi. Hətta bunu da etiraf eləmək lazım. Əlbəz Elçibəyin vaxtında Türkiyənin açıq şəkildə bizə dəstək verməməsinin səbəblərindən biri də məhz həmin o sərf siyasətin nəticəsi idi. Bəy Qurban Bəy, Turqut Ozal'ın o sözü demək ki, onlar şiədirlər, yad üzlə döyülür. O dedim də mağdın çəkmək istəmədim, haqq Yəni doğru, dünyasındadır. olmağın deməli yox da. Örneğin mən elə sizin proqramda Ünal Qayadan okudum. Türkiyənin Azərbaycanda böyük elçisindən okudum. O sözü o ki deyib, o Bəli. gördüyünüz Sonra adamın nə orada. baş verdi? Türkiyə gəldi getdi, biz danışdıq. Uzun müddət əlaqələr belə intensivləşəndən sonra onlar başa düşdülər ki, əgər burada dini, məzhəbi məsələləri qabardacaqlarsa, önə çəkəcəklərsə, hər şeyi uduzacaqlar. Ona
siz o sahədə uğur əldə eləmək üçün tələb olunan vaxt milli və iqtisadi münasibətlər sahəsində uğur əldə eləmək üçün lazım olan vaxtdan 1000 dəfə çoxdur. 1000 dəfə. Bir adamın əgər beyni uşaqlıqdan sünni və ya şiyə, xristiyan və ya nə bilim buddist təfəkkürü ilə formalaşıbsa, onu silmək, onun əksinlandırmaq, ora yeni yazı yazmaq, onu yenidən o yeni yazıya inandırmaq uzun vaxt aparır və çox çətindir. Bu ne demek? Azərbaycan, biliyorsun, Azərbaycan Respublikası Avropanın ən sekular ölkəsidir. Almanya ilə bərabər. Bəli. Böyük Avropanı isə götürəndə, Avropa birliyi yox, böyük Avropanı götürəndə, Almanya ilə bərabər ən sekular ölkə Azərbaycandır. Özellikle bu təzədir. 100 il bundan qabaq deyil, Azərbaycan çox sekularmış. O haqda şəhadətlər var. Bu bizim qanımızda var. Bizim bu, mən belə baxıram, Oğuz türklərinin görünür adət ənənəsi belənsi olubdu. Bizdə xatırlayırsınız da siz, xatırlayırsınız deyəndə elə deyə soruşdum ki, yaşamınızda o vaxtı. 7-10-cu əsrlərdə bu Xəzər xaqanatlığı var idi, o da türk xaqanatlı dövləti idi. Orada da bilirsiniz ki, xristiyanda var idi, nə bilim, müsəlmanda var idi, hər din var idi, hamıda rahat yaşayır bir-birdə. Bizdə, bizdə o şey olmayıb heç bir vaxt, sən dini məni maraqlandırmır. Adamsan, insan balasısan, qayda qanun əməl edirsən, qayda dövlətin qanunlarına əməl edirsən, məsəl olam. Sənin dinin öz içində də evin üçündür. Evində neyisə özün bilərsən. Xüsusilə bu İran təcrübəsindən sonra, İran ki, hər şey belə pis vəziyyətə çəkdi, bu dini filan zadda su istifadə eləməyinə. Azərbaycanda Respublikası bunun ən böyük dəyərlərdən biri budur. Bu neftdən, hər şeydən artıq budur ki, bu Azərbaycan bu sekular anlayışı, yəni böyük əhalinin kütləsinin sekular anlayışı ən mühüm Azərbaycan dəyəridir. İcazə verin, Rəzəm, bəlkə də bunu demək düzgün deyəm, bu deyəcəyəm. Elə bizi, mən bilirəm ki, İrandan da bizi deyirlər, İran rəsmləri bir şey bilsinlər, öyrənsinlər. Birisi neynədilər? İran çalışdı ki, şiyəliyi yaysın və sünniləri döndəsin, şiyə eləsin. Bunu da nə edə bilər? Ancaq nağıllarla, əfsanələrlə. Həzrət Abbas qılıncı vurdu belə. İnandırmaq üçün ciddi-ciddi danışır ya adam. Deyir, bir dəfə demişəm bunu mən. Tır deyə gedir belə dağlarda, döngələrdə, dağın zirvəsində. Birdən tır, biri var desək ki, məsələn, heç olmasa Jiguli, nə bilim, Mercedes, balacadır da indi, biraz yüngüldür, inanarım mən. Deyir ki, tır özdə prinsiplə, qoşquyla, gedəndə birdən yoldan çıxır. Yoldan çıxır, gedir dərənin dibinə. Sürücü deyir, ya Həzrət Abbas, Allah yox ha, ya Həzrət Abbas. Birdən deyir, Həzrət Sonra bir fasilə və deyir ki, şiyələrin Həzrət Abbası götürür, qoyur, yola gedir. İndi buna qulaq asan adamlar, birisi cahilliyə o qədər dərindir ki Azərbaycanda. Heyvan kimi inanırlar ha, adam inanır. Deyir, aa, belə bir şey, məsələ varsa mən niyə olmuyum? Gedir, gedir. Deyir ki, aşura taşurada o qətlə günü ki olur. Deyir, mənə qulaq asıram, ey bu söhbətə. Deyək qətl günündə Suriyada bir daş var, o daşın bağrından qan fışqırır. İndi qoyublar orada, nəzə bir rəyli sudur, qorub qazın basırlar, nasosla vururlar. Bu bəli, bax da oğlu, öz-özü öqü de inanır ki, qabağındakını da inandırmağa çalışdırır. Və yaxud da Həzrət Əlin birisində Xeybər qalasında o qapı ilə bağlı məsələsi var da, Allaha qurban olurum, Həzrət Əl-Əl-Əsəlam böyük din alimidir heç. Dinin dirəyidir, İslamın dirəyidir heç. Həm də güclü pəhləvar olur, Allah sana ona güc veribdir. Orada gəlir axı, Xeybər qalasını qopardı, yerindən qopardı. Bu danışı deyir ki, bir dənə barmağın gəldi, saldı. Dedi, ya Fatimə, mən də qulaq hazırım. Ya Allah yox ha, ya Fatimə. Dedi, bir barmağından çatda atdı. Bilirsiniz, İran bu qədər cəfəng, bu qədər əbləhcəsinə təbliğat apardı ki, sonradan ki, kitablar gəldi,
Ağıl adamlar çıxdı ortalığa, məntiqlə, faktlarla sübut elədilər ki, ay keçi, ay millət, sizi heyvan yerinə qoyub alladırlar. Onda İrana nifrət əmələ gəldi. İsveçin əhalisi 10 milyondur, İranda 80 milyondur. O, vəli maşının sayı belə çoxdur, yəni az fərqi var. İranda çoxdur maşın, vəli İsveçdən bir az çoxdur. Bu qədər fasilə bu qədər böyükdür. İsveçdə ildə avariya düşəndə maşın qəzasında 220 nəfər ölür. İranda bu rəqəm 20 minə çatır. Bəzi illər 20 minə yetişir. Qabaq hələ 40 mini deməyən. İndi deməli onda əvvəl-fəz İsveçdə fəaliyyət edirlər. Qulaq as. Məsələ nədir? Mən burada nə demək istəyirəm? İran bunu başa düşməlidir. Eyni səhvi buraxmışdılar Türkiyədən gələn bəzi emissarlardır. Kitab gətirmişdilər. Deməli, sevgili Peyğəmbər s.ə.v-dən Həzrət Əbu Bəkir gedirlər, yolda girirlər hörümsək o qalaya, şeyə, mağaraya, onları təqib edənlər gəlirlər, baxırlar sağa sonra görürlər ki, bu mağaranın ağzı hörümsək hörüb. İçəridə nə baş verir? Onda sünni yazır, darışır. Deyir ki, orada bütün deyikləri Həzrət Əbu Bəkir tutmuşdu ki, belə paltarını cırır, əsb paltarın, zorabın zadın, deşiklər tutur ki, oradan bir düzümüzü sıxar, Peyğəmbəri sancar. Amma bir deşiyi tutmağa deyil, qalmadı da, parça tapa bilmədi. Məntiq nədir? Yəni, lütdəni baxdıq Əbu Bəkir. Mən də qonaq asıram, bayaq adama. Bu da Türkiyədə gələndir. Deyir, oradan ilan çıxır. Həzrət Əbu Bəkir ilanla danışmağa başlayır, ilan dil açır. Əbu Bəkir onunla danışır ki, sən bilirsən də, bu Peyğəmbərdir, bunu vurmaq olmaz. Qədər diqqətən qulaq astı bastım, dedim ki, bağışlayın, siz dediniz ki, əynindəki paltarı cırıb deşiklər tut eləmi? Və o bir deşiyə çatmadı deyə, orada ilan çıxdı eləmi? Deyə, hə. Dedim, bağışlayın, Həzrət Əbu Bəkir lüt qalmışdı. Və sonra nənə, necə getdi? Lüt getdi mədiniyə. Düşdü mənim üstümə ki, yox, sən şiyəsən, şiyənin cəhalətinə mən irət bildirəndə mənə deyir, sən vəhabisən. Sünnünün cəhalətində irət bildirəndə deyir, sən şiyəsən. Ay millət, başınıza dönün. Allah göz verib görməyə, ağır verib dərk eləməyə. Adam danışır, özü qamrə danışdığını. Amma ətrafdaşlara inandırmağa çalışır və inananlar da olur. Amma sonra bilsin deyir, Türkiyə nə nədir? Əlifizə bəy, çox darışıb vaxtınızı da aldım. Mən hamıdan özü istəyirəm. Bunları demək zərurət bilirəm, havasu kimi şey lazımdır bu. Mənim xalqım yazıq gündədir. Mənim xalqım qaloşdan gelib imdad diləyən millətdir. Bunun arasında hələ deyilərləri var ki, arvadını, qızını aparır, dəyüsün birinin evinə gecə qoyur ki, onun uşağı olacaqdır. Sən demə, o seyiddir, molladır, duğu oxuyacaq. Sonradan da aydın olur ki, və əxlaslıq yuvası düzəldirlər orada. Cəmağa qalxır, kəndi, həmin evi yandırdılar, qaçıdılar, dağıtdılar. Ailələr dağıldı. Bunun üstəsində məsələdə nə olacaqdı? Demək, bir kəndi, bir gədə mayla-mayla gedir. Budur, millət bu vəziyyətdədir. Mən bu halqı istəyirəm, Allah Cəllə rəhmət eləsin. Mirzə Rəhbəni rəhmət eləsin. Hadiyə Üzeyir Hacıbəyev rəhmət eləsin. Halqın xoşuna gəlməyəcək deyə mən haqqı dana bilmərəm. Dünənləri mən danışanda da o şəhid qəbirlərinə bağlı bəzilə mənə deyir ki, nəyə lazımdır? Şəhid ailəsinin qəlbinə deyər. Deyirəm, şəhid ailəsi bilməlidir ki, qanunsuz şey tələb edə bilməz. Bu şəhidə hörməsindir şəhidə. Sabah mən prezident olacaqam, həmin şey mənə qarşı eləcəklər. İndidən mən xalqı başlıq mələm ki, bax, qanundan bir millim kənara çıxmaq olmaz. Nəyəsə, deməli, şiələrlə sünnilərin belə problemləri olandan sonra ilk başa düşən Türkiyə tərəfi oldu. Əzizə bəy, ola bilsə, nəyə nədir? Bu adam ki, haqqında yine bu Səlahəddin Xədir, Türkiyə baxa düşməli, Türkiyə çox tez baxa düşdü, İran çox keç. İran hələ də başa düşməyib. Düşməyib, inanmıyorum. Buradan da mən istəyirəm, İran rəsmlərində bir şömə edəndə mən mesaj verəm, əgə Azərbaycanı iş görmək istəyirlərsə, Türkiyə nəyə nədir? Türkiyə deyəb, artıq da şiyə demədi ki, şiyənin yeri cəhənnəmdir, nə bilim, şiyələ cəhənnəmə gedəcək, şiyənin filan-filan prinsipləri yanlışdır, ağlabatan deyil. Sündürü təbliğ eləmədi. Sadəcə olaraq öz həyat tərzini görsətdi, təbliğ elədi Azərbaycan mətəndaşına. İnanın mənə, yüzlərlə, minlərlə şiyə döndü sünnülü qəbirlədi Azərbaycanda.
Niye? Çünkü baktı gördü ki, bu Türkiye'den gelen adam danışmır dinle zaten. Sadece olarak namazını kılır, ne inir ama dürüstü, dürüstü, mehtap açır. Dünyevi elmi öğretir bunun uşaqlarına. Fikir verin ha. Ve gelir arabir namaz kılmağa. Bir dəfə, iki dəfə, növbəti dəfə sən də özündən asılı olmayaraq sən də dəvət edir ki, gelsin gedir namaza. Gedir durur yan yana görə o namazı belə qırdı, belə elədi, belə dedi. Asla başladılar bir-birinə uyğunlaşmağa. Nəticə nə oldu? Nəticədə aydın oldu ki, Türkiyə son 15-20 ildə məhzəbdən, dindən danışmadan daha çox öz dininin, öz məhzəbinin faydalığını, abi həqiqiliyini sübut elədi Azərbaycan xalqına. İran isə nağıllarla, dastanlarla, əfsanələrlə şiyəliyi hörmətdən saldı. Məsələ budur, reallıq budur. Buyurun, keçək deyəsən başqa mövzu, elə mi? Bu ağır mövzudur bu. Bu növbəti buna baxdıq bundan sonra. Baş üstə. Həsən vətənlər, bax, şimdi Arabiya belə bir haşiyə çıxırıq. Bu vazifdir xalqımız üçün. Buyurun, 8-ci. Bu çox burada maraqlı bir söhbətə işarəli. Aha, buna qurbanı bağışın, buna da baxmışıq. Baxmışıq? 9 aha. Mənim gözüm üstə. Siz nə deyirsiniz, mən onu eləyəcəyim. Buyurun. Bu başqa bir qaynaqdır. Burada bir nəfərdir Purya Frutan. İran Qarabağ müharibəsinin böyük utuzanı. Başlıq belədir. Yazıb, bu ki bu müharibə İrana nə təsir qoyacaq? 3 etapdan ibarətdir. Birinci etapda budur ki, əsas məsələ budur ki, bu Azərbaycanın cümhuriyyətinin qələbəsi İran Azərbaycanlılarına hansı təsir qoyacaq? Azərbaycanlılar İranda ikinci böyük etnikdirlər və bu müharibə dövründə Azərbaycanlıların şüarları və etirazları sosial şəbəkələrdə və kütəbazarda Azərbaycan Cumhuriyyətindən himayət eləməkdə çox güclü eşidiləydi. İran rəsmiləri çox qorxaydılar ki, bu vəziyyətdə çox nigaran istəydilər ki, bu vəziyyətdə ortaq mövqe tutsunlar, yəni Azərbaycan Respublikası ilə Ermənistan arasında. Amma eyni halda da bu etirazları da Nizam-İntizam qüvvələrinin əli ilə yatırtdılar. Və həmişə İranın şimal qərbində, yəni Azərbaycan bölgəsində Azərbaycanlıların tərəfindən öz talihlərini, öz müqəddəratını müəyyən etmək istiqamətində böyük təzyiqlər var, yəni Azərbaycanlıların tərəfindən hakimiyyətə. Ancaq bu hərəkat hələ bir istiqlal hərəkatına çevrilməyibdir. Amma İran rəhbərləri, İran rəsmiləri bu hərəkatı, yəni Güney Azərbaycanlıların hərəkatını heç cür qəbul eləyə bilmir. Burada deməli bir dostumuz soruşur ki, Qurban bəy, bəs ağır seyiddir, filancız ağır seyiddir anlayışına nə deyirsiniz? Zakir Mərdanov soruşur, Qurban bəy, ağır seyid deyənlərə nə deyirsiniz? Zakir bəy, mən hesab edirəm ki, ağır seyid deyənlərin beyni o qədər yüngüldür ki, onlar qanmırlar ki, seyidin ağırı yüngülü, ümumiyyətlə insanın ağırı yüngülü. Mən bu şeylərə inanmıram, bu hamısı nağıldır. Və Azərbaycanda biləsin, bu dələduzların çoxun elə arasında özünü seyid deyirlər. Adamları əvvə inandırıblar, seyid belə, o deyir, seyid cəddə o qurban olurum. Cədd ərəbcə baba deməkdir da, Əlizə bəy farslı ərəbi də gözəl bilir. Baba o yan qurban olur. Mən də babam, mən də cəddim. Mən Ərzə bəyində babası var, cəddi var. Cəddsiz insan yoxdur ki, biz göbələt deyə yerdə çıxmamışıq ki. Amma bizim milləti 100 illərdir, 1000 illərdir, məhz o farz doğru şovinizmi, o qədər heyvan yerinə qoyub başını dumanlandırıb ki, Azərbaycan, Quzey Azərbaycan nələdə cəmatını çox anlamır ki, cədd nədir, seyid nədir, bu seyidin niyə biri güncül olur, biri ağır olur, başa düşmədim mən. Sabirabadda elə dindarlar var ki, elə övliyalar var ki, mən onun ayaqqabısında su içərəm. Seyid zat deyil, o. Arasında seyid kimi təqdim olunanlar da var. Amma o qədər səviyyəli insanlardır ki, təmiz insan, əxlaqlı insan, kasıbə əl tutan insan, zalıma qarşı çıxan insan, nahaqqa qarşı çıxan insan. Başa düşmədim mən. Azərbaycanda qanunsuzluq başarıb gedir.
Rejim milleti kırır öldürür. O ağır seyit deyilen şey nədir görəsən? Ha? Azərbaycandakı bu vəziyyətə dözən seyitlərin hamısına lənət olsun. Nə seyitbazlıqdır? Ay kişilər, ay millət. Quran-ı Kerimdə Əhl-i Beyt haqqında ayə var. Əhl-i Beytin əleyhinə danışan da nadürüstdür, günaha batır. Əhl-i Beytdən sui-istifadə edib xalqın cibinə girənlər də lənətullahlar hamısı. Məsələ budur. Azərbaycanda, Kərbəla Azərbaycandadır. Azərbaycan özü boyda Kərbəladır, özü də 30 ildir. O seyidlər, o ağrı, yüngürü, orta çəkili dərəcəsi hardadır bəz? Hara baxırlar? Niyə etiraz eləmirlər? Sevgili Peyğəmbərimizin bir hədisi var, yeri gəlmişkən deyim, səhv eləsən məni bağışlayarsınız, səhvini düzəldərsiniz. Deyir ki, məzlumun haqqın yeyən bizdən deyil. Sözə baxın ha. Deyir, məzlumun haqqın yeyən bizdən deyil. Yetimin malına əl vuran kafirdir, dindən çıxmışdır. Azərbaycanda seyidi də, mırlası da, axundu da, hamısı 90% haram yeyir. Hamısını demək olmaz, çünki dedim aralarında çox ləyaqətli insanlar var. 90% haram yeyir, 99% də zalıma dözür. Zalimin yanında səfində yer tutur. Ona görə də mən bu şeyin ağırlığın yüngüllüyünü bir qədər beyindəki yüngüllüyü ilə əlaqələndirirəm. Getdi onun